Hər vaxtınız xeyirli olsun. Bu gün mən sizlərə bucağın radian və dərəcə ölçüsü mövzusundan qalan tapşırıqların, yəni 33-dən 36-ya qədər olan tapşırıqların izahını verəcəm. Bu ikinci isə test toplusundan, riyazət test toplusundan səhifə 26 və 27-də yerləşən tapşırıqlardır. 33-dən 36-ya qədər. Və bu 33-ə qədər, yəni bir dəfə izah vermişəm, 20-dən 32-yə -cə qədər vermişəm. 33-36 ilə isə bu mövzunu bitiririk. Daha sonra əsas trigonometrik indiklər mövzusunun tapşırıqlarına baxacağıq. 33-cü tapşırığın belə mən şəklini çəkmişəm. Aməsində sizin kitabınızda da bunun şəkli təsvir olunmuşdu. Baxa bilərsiniz yəni, kitablarınızdan. Yəni verilmişdi. Amma yenə də mən çəkmişəm. Bitirsəz görsədim sizə baxın. Burada 33 verilib. 33 və 34-cü məsələlər. Burada verilib. Amma mən onu istədim ki, dəftərdə çəkin və demə daha rahat olacaq. Sağ olun. Baxın, deməli bizə şərhdə nə yazılıb? Deyir ki, dairəvi yolda, baxın, tutaq ki, bu dairə, dairədir və dairəvi bir yoldur. Mən burada koordinat oxları çəkmişəm və orada da bir üzəndə də bir çevrə çəkmişəm və bu yoldur. Dairəvi yolda A nöqtəsindən, fikir verin, A nöqtəsi burdadır. Dairəvi yolda A nöqtəsindən saat təqribin əksi istiqamətində hərəkətə başlayan saat təqribin əksi istiqaməti isə baxın burada yaşıl oxla işarə eləmişəm. Saat təqribi özü bu tərəfə doğru yəni, gedir. Amma saat təqribin əksidirsə, o zaman sola tərəf gedirəm mən. Baxın bu şəkildə ox da qoymuşam. İstiqamətimiz bu tərəfədir. Saat təqribin əksi istiqamətində hərəkətə başlayan avtomobil, yəni burada bir A elə bil ki, A məntəqəsinə yeləşən bir avtomobil var burada. Başlayır buradan hərəkətə və bu avtomobil 5π/2-ə qədər. Baxın, birinci dəfə 5 yazırıq, qeyd edeyim. 5π/2-ə qədər yol gedir. Ə 5π/2-ə qədər yol gedir, yəni 5π/2 radianlıq bucaqlı hərəkət edir və daha sonra daha sonra isə müəyyən qədər fasilə edir. Və yenidən qaldığı yerdən eyni istiqamətdə ikinci dəfədə ikinci dəfədə 13 pi bölünsün 4 radianlıq bucaqla hərəkət edərək b nöqtəsində dayanır. Baxın, bu çevrənin üzərində yerləşən hər hansı bir b nöqtəsi var və o nöqtədə də dayanır. İndi bizə deyilir ki, bu zaman yaranmış AOB bucağı neçə dərəcə olar? İndi hər hansı bir nöqtə dənirəm, mən dəqiq onu bilmirəm. Ona görə də B bucağını verə bilmirəm. Biz hesabladıqdan sonra dəqiq biləcəyik ki, B bucağı hansı rübün bucağıdır. Baxaq. Deməli Birinci e, bura da yana yazım? Yox. Deməli birinci 5 pi bölükə qədər yol gedir. 5 pi bölükə qədər yol ol. Əvvəlcə mən istəyirəm ki, baxın burada aşağıda qeyd eləmişəm. Bu riblərdir, başlarında qeyd eləmişəm 1-ci, 2-ci, 3-cü və 4-cü. Bunu artıq biz bilirik. Baxın, burada qeyd eləmişəm ki, 5π/2 qədər. Əvvəlcə mən bu radyanı çevirməliyəm dərəcəyə. Çevirməsə də olar, sadəcə mən belə radyanla işləməyi sevmirəm, deyə istəyirəm dərəcəyə çevirib. Dərəcəni də necə çevirirdik? Baxın, burdakı π-nin yerinə π radyanıdır. 180 dərəcə qoyuram. 5 * 180 / 2. 180-nı 2 ixtisar gedir, qalır 90. 5 də 90-a vuran da olur 450 dərəcə. Deməli, deməli birinci dəfə bu avtomobil 450 dərəcəlik yol gedib. Mən də bilirəm ki, mənim bir çevrəmin dərəcəsi 360 dərəcəyə bərabərdir. Yəni baxın, bax bu balaca 360 dərəcədir. Biz bunu çevrəm övsünə bilirik. Bütöv dairə 360 dərəcədir və 360 dərəcə deməli o bir dəfə fırlanıb, gəlib C-A məntəqəsinə və o daha bir dəfə də fırlanıb. Yəni 450-dən 360-ı çıxarırıq ə qalar neçə 90. Deməli o ə, bir dəfə də fırran, fırranıb, gələcəyindir. İndi qaldığı yerdə bir az fasilə eləyib və təzədən hərəkətə başlayıb və ikinci dəfə isə artıq 13 pi bölünsün 4 qədər yol qət eləyib. İndi burada 13 pi bölünsün 4 var. Mən bunu təzədən istəyirəm 13 pi bölünsün 4-ü də çevirəm dərəcəyə. 5 pi bölüki 450 dərəcə oldu. İndi 13 pi bölü 4-ü çevirsəydik bu radian dərəcəyə. Pi-nin yerinə 180 qoyuruq. Baxın, pi-nin yerinə 180 qoyuruq. 180-lə 4 ixtar gedir. 12-ni də vursaq 45-ə 5 45 8 5. 585 dərəcə eləyir hesabımıza da isə Muhammad isə ki, aha 585 dərəcəlik və deməli bu ikinci dəfə də 185 dərəcəlik yol qət eliyib. İndi gəlin, gəlin bu 450 dərəcəni 185 dərəcəni toplayaq. 450 dərəcə + 585 dərəcə. Bu dərəcələri toplayaq, baxaq ki, görək cəmi avtomobil nə qədər dönüb, neçə dərəcə yol qət eliyib. 450-nin üzərində 585 gələndə, deməli 5 3 1 yadda 9 10 135 dərəcə. Deməli bu avtomobil ümumiyyətlə 135 dərəcəli yol qət eliyib. İndi də 135 dərəcəni baxaq görək bu neçə dəfə dönüb ki 135 olub. Əlbəttə ki bu 2 dəfə, 2 dəfə baxın bu A-dan gəlib çatıb bura 360 olub, sonra bir dəfə də fırlanıb çatıb olub 720. 720-dən sonra bir dəfə də fırlansaydı 1080 olacaqdı. Amma bu 1080-ə çatmır heç. Bu 1035-də qalıb. Deməli bu ikinci dəfə dövr eləmiyib artıq. Deməli mən 1035-dən çıxıram 720 dərəcəni, yəni bunun dövrlərini. Neçə dəfə dövr eləyib? Mən dərəcə tapmalıyam da, mənə 360-dan kiçik bir ədəd qalmalıdır. 725-i 720-ni çıxıram, alınar 5 1 3. 315 dərəcə qalır. 315 dərəcə, deməli bilirəm ki, hansı rübün bucağıdır 315. Bilirəm ki, 4-cü rübün bucağıdır. Baxın, hardasə? Baxın, burada yerləşir. Burada götürək. Bəyin. Burada əslində bu tərəflərə daha yaxındı, amma indi o dəqiq dey deyə bilmirəm, ölçmürük burada. B də bura oldu da. Bura baxın O-dur, bura A-dır, bura da B-dir. Deməli AOB bucağının bizdən ölçüsünü istəyir. Yəni baxın buranın ölçüsünü istəyir bizdən. Aydındı mı? Deməli mən indi nə edəcəyəm? Fikir verin, bu maşının bir dəfə gəli bir tam dövr eliyib, gəlib aməntəqəsinə çatıb. Yenidən bir tam dövr eliyib, gəlib ikinci dəfə aməntəqəsinə çatıb və üçüncü dəfə dövr eliyib, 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 gəlib. Burada 315 dərəcədə dayanıb. Deməli, baxın, bütün burana dərəcə ölçüsü 315-dirsə, mənim bunu ayaq tamamlamağa neçə dərəcəcəm çatmur? Əlbəttə ki, 45 dərəcəm çatmur da. Çünki mən 360-dan çıxsam 315 dərəcəni qalar 45 dərəcə. Və deməli mənim AOB-m də elə bura da olar, nə? 45 dərəcə. Çünki bunu 3 s 60-a tam tamamlanması üçün, A-ya təzənə çatması üçün bunu 45 dərəcəlik yola çatmır. Yəni hardasa pi bölür 4 yar radianlıq yola çatmır. E, bu da belə rahat və maraqlı bir məsələ idi. Bu zaman AOB bucağı neçə dərəcə olar? E, tapdıq ki, sərsə burada qeyd edeyim. Cavab e, deməli 45 dərəcəlik. E, deməli bucaq A O b = olar 45 dərəcə. Bu şəkildə. Eee indi burada ikinci bunun oxşarıdır 34-də. 34-də isə istərsən onu da qeyd edim başqa bir kağızda. Amma dair onun şəklini çəkməyəcəm, özünüz baxarsınız. Sadəcə həllini yazıram. Baxın, nömrə 34-cü məsələ deyir ki dairəvi yolda A nöqtəsindən saat təqrəbinin əksi istiqamətində hərəkətə başlayan avtomobil baxın yen də həmin bax bu şəkil üstündədir eyni şəkildə çəkiblər deməli 7 pi böl 2 qədər e, yox radianlıq bucaqla hərəkət edir gəlin birinci bunu çevirək dərəcəyə 7 bölünsün 180 bölünsün 2 97 90, dəfə 90-ın e, deməli 630 Deməli, e, burada sonra da deyir ki, bu radianlıq bucaq hərəkət etdikdən sonra mən qədər fasilə edir və qaldığı nöqtədən yenə də eyni istiqamətdə ikinci dəfədə 5 pi bölünsün 4 qədər məsafə gedir. E, 5 pi bölünsün 4 -də dərəcəyə çevirək. 5 * 180 bölünsün 4 45 * 5, 5 = 225 dərəcə. 225 dərəcə eləyir. Deməli, bu sonra bu dərəcələri topluyuram mən. 630 dərəcə + 225 dərəcə. Ki tapım ki, ümilikdə bu nə qədər yol gedib bu maşın. E, tapıram ki, e, deməli 855 dərəcə eləyir də cəmi. İndi uşaqlar fikir verin, 855 dərəcə bunun ümumi yoludur. Ümumi yol. Yol deyəndə, yəni dərəcə ilə o hərəkət etməsini deyirəm, məcaz-ı mən də yol deyirəm. 855 dərəcəlik dövrə edib. Baxın, 855 dəfə dövrəlibsə, deməli bu 720-yə çatır. İndi mən 855-dən təzən bu 720-dən çıxaram. 5 3 1 135 dərəcədə qalır. Deməli, AOB bucağında ə, tamamlamaq üçün 135 dərəcəyə çatmır. Yarım 135 dərəcə olacaq. Yəni bu da o ilə eynidir. Daha çəkilən çəkmədim, çünki şəkil artıq var idi. Həllini yazdım. Bu şəkildə. Daha sonra burada 35-ci məsələyə gəlin baxaq. 35-ci bu qurdə uyğunluq sualıdır. Mən onu burada belə çəkmişəm 35-i. Uyğunluq sualıdır burada. İstəsən burada da göstərə bilərəm. 35-ci məsələdir. Deyir ki, burada bir karandaş götürün. Uyğunluğunu müəyyən eləyin. Sinus alfa 0-dan böyükdür və kosinus alfa da 0-dan kiçikdir. Yəni bu müsbətdir, bu mənfidir. İndi bunlara uyğun uyğunluğu gəlin müəyyən eləyək. Baxaq. Ə deməli, burada çəkmişəm sinus alfa 0-dan böyükdürsə, əgər deməli ki o bir müsbətdir, kosinus alfa 0-dan kiçit, deməli o mənfidir. Mən burada koordinat oxları çəkmişəm mərkəzi olan nöqtəsidir. Çəkməkdə məqsədim odur ki, burada göstədəkdə, yəni hansı rübdə sinus alfa müsbətdir, kosinus alfa mənfidir. O rübü tapaq və cavablarla uyğunlaşdıraq. Çünki orada variantlarda var 2-ci rübün bucağı, 3-cü, 4-cü rübün bucağı, yəni bu şəkildə var variantlar. İndi onları uyğun uyğunlaşdırmalıyıq. Sinus alfa mən bilirəm ki, y oxudur. Kosinus alfa da kosinus oxudur. Mən bilirəm ki, x oxudur. Bax bura kosinus oxudur. Bunu əvvəlkə dərsdə də qeyd eləmişəm. Sinus oxu, kosinus oxu, bunu bilirik artıq. İndi sinus oxuna deməli Sinus oxu mən bilirəm ki, baxın, yuxarıda, yəni y, y oxu yuxarıda müsbətdir, aşağıda mənfidir. Kosinus oxu da burada müsbətdir, burada mənfidir. İndi sinusun müsbət olduğu rübdadır, baxın, fikir verin, sinusun müsbət olduğu rüb bu 1-ci rübə düşür. Kosinusun mənfi olduğu buradır. Burada baxın, bu qapılar da hansı rübün qapılarıdır? Əlbəttə 2-ci rübün qapılarıdır da. Yəni baxın, fikir verin, sinusun müsbət olduğu, kosinusunun da mənfi olduğu rüb Hansıdır ikinci rübdür? Deməli burada da alfa ikinci rübün bucağıdır, olacaq A variantı birə uyğun olan. Doğrudurmu? A variantı birə uyğun gəlir. İndi digər variantlara belə baxıram, uyğun olan, birə uyğun olan variant olsa təzədən qaydayım. İndi ikinci uyğunluğa baxaq. Tangens alfa deyir 0-dan küçüyüdür və kotangens alfada 0-dan küçüdür. Deməli hər ikisi bunların mənfidir. Gəlin əvvəlcə yoxlayaq görək bunlar ümiyyətlə hansı rübə düşürlər. Dədiyim kimi bura kosinus oxudur, bura isə sinus oxudur və tangensin mənfi olduğu, yəni tangenslə kotangensin mənfi olduğu rübü biz burada tapa bilmərik, müəyyən eləyə bilmərik. Tangens alfa mən bilirəm ki, əvvəlki dərslərdə demişdim. Sinus alfa böl kosinus alfa deməkdir və Tangens alfanın mənfi olması üçün baxın bura mən mənfi yazıram. Tangens alfa mənfidir. Mən e, müsbəti müsbətə bölsəm mənfi almaram. Mən sadəcə müsbəti mənfiyə bölsəm, bayaqdakı əksinə. Kotangens nə idi? Kotangens alfa nəyə bərabər idi? Kosinus alfa bölünsün sinus alfa idi də. E, yəni bu şəkildə tapa bilərəm ki, ya, ya da ki mənfinin müsbətə olan nisbəti olsun. Yəni sinusun müsbət olduğu rübd budur, mənfisi buradadır. Kosinusun da müsbəti buradadır, mənfisi buradadır. Deməli Birinin mənfi, birinin müsbət olduğu rüblər hansılardır? Yəni biri mənfi olsun, biri müsbət olsun da baxın. Biri mənfi, biri müsbət. E, kosinusun xo müsbətdir, sinusun xo mənfi 4-cü rübə düşür. Bir də nə də baxın, bayaq demişdim. E, sinusun müsbət, kosinusun mənfi olan rüb 2-ci rübə düşür. Aydındır? Yəni 2-ci və 4-cü rüblərin bucaqları da biz təyin elədik ki, e, tangens və kotangens alfa 2-ci e, və 4-cü rübun bucaqlarıdır. 2-ci və ya 4-cü dübün bucağıdır. Yəni B variantı doğru cavabdır. Bunu ə, başqa necə tapa bilərdi? Baxın, müsbəti mənfiyə bölmək məsələsi var burada. Mən deyirəm ki, burada cavab mənfidirsə, mən mənfini mənfiyə bölsəm, yəni yalnızca müsbəti mənfiyə və ya mənfini müsbətə bölsəm mən mənfi cavabını alıram. Başqa heç bir halda mənfi almıram. Ona görə də B variantı 2-ci sualda ödəniləcək. İndi baxaq 3-cüyə. Üçüncü yazıp yazıb ki, sinus alfa sıfırdan küçüydür, yəni mənfidir. Koşinus alfa sıfırdan küçüydür, yəni mənfidir. İndi biz tapmalıyıq ki, burada hansı uyğunluq, hansı bənd bizim bu bəndimizle uyğun olacaq. Deməli, dediyim kimi, bura x'dir, bura y'dir, bura kosinus oxudur. Özür istedim, bura sinus oxudur, bura koşinus oxudur. İndi baxaq. Deməli ə, sinus alfanın və kosinus alfanın mənfi olduğu rübü hansıdır? Biz bunu bilirik də. Bura müsbətdir, bura ə, müsbətdir. Bilirik ki, bura mənfisidir, bura da mənfisidir. Hər ikisinin mənfi olduğu rübü görürəm ki, baxın elə burada işarələri qoyanda görürəm ki, hər ikisinin mənfi olduğu rübü düşür. Baxın 3-cü rübə bu 3-cü rübdə həm kosinus oxu mənfidir, həm də sinus oxu mənfidir. Yəni bu da 3-cü rübün qapılarıdır. 3-cü rübün hər iki qapısı da mənfidir. Ona görə də cavabımız, doğru cavabımız olacaq 3-cü rüb. 3-cü rübdə hər ikisi mənfidir, gördüyünüz kimi. İndi yəni cavabımız olacaq alfa 3-cü rübün bucağıdır, yəni D variantı. Bir də uşaqlar, burada bir də belə bir variant var. Bunların hər ikisi mənfidir. Burada bir də nə də E variantı var. O da uyğun olacaq. Orda yazılıb ki, sinus alfa vur kosinus alfa > 0-dan. Mən bilirəm ki, sinus alfa mənfidir, kosinus alfa da mənfidir. Mənfinin mənfi vuranda əlbəttə ki, mən 0-dan böyük yəni müsbət birə cavab alacam. Mənfi mənfi vuranda həmişə zaman müsbət olur. Yəni bu şəkildə ona görə də D y variantında uyğunlaşdırmaq istədim bura. E, burada bir də nə qaldı? Sinus alfa vur kosinus alfa = 0. O da heç bir bəndə uyğun gəlmədi. İndi istəyirsizsa gəlin ö, ümumiləşdirək, hər birinə yazaq, ümumiləşdirəki variantlarımız nə oldu. Deməli, birinci, birinci uyğun gəldi A variantı, burada qeyd elədim. İkinci uyğun gəldi B variantı, üçüncü də uyğun gəldi D və E variantları. Baxın, bu isə bizim doğru cavablarımızdır bu şəkildə. 35-36-cı sualımıza baxaq. 36-cı sualımız da əslində bununla eynilər. Mən ona görə Onları yazmadım amma hissəsiz şəhai deyə bilərəm. Tangens alfa da kotangens alfa da 0-dan böyükdür. Bunların hər ikisinin müsbət olduğu rüb hansıdır? Biz bilirik ki, 1-ci və ya da 3-cü rübdə onlar müsbətdirlər. Çünki mən bilirəm də, sinus oxu 1-də, 2-də, kosinus 1-də, 4-də, tangens və kotangens isə 1-də e, və ya da 3-cü rübdə bucaqlarda müsbət olur. Deməli, 1-də uyğun gəlir bura E variantı. Başqa bir uyğun gələn variant olsa, təzədən qaydarıq. İə var yaradınsından xəttliyik. Sinus alfa 0-dan kiçikdir, yəni mənfidir. Kosinus alfa isə 0-dan böyükdür, yəni müsbətdir. Sinus alfa-nın mənfi, kosinus alfa-nın müsbət olduğu rüb hansı rübdür? 4-cü rübün bucağıdır da bu. Sizmə nəyə görə uşaqlar? Baxın, burada mən yazmışam, çəkmişəm. Sinus alfa-nın baxın mənfi olduğu rüb buradır. E, eyni zamanda kosinus alfa-nın da müsbət olduğu, yəni kosinus divarla da müsbət olduğu, baxın buradır. O zaman o zaman Bir də keçirsə görəsəm onu sizə. Kosinus müsbət buradadır, deyirəm. Sinus isə mənfi olduğunu buradadır. Yəni birinin müsbət, birinin mənfi olduğu rüb, 4-cü rübdə düşürdə. Ona görə də alfa 4-cü rübdə bucağıdır. A variantı uyğun gəlir buna. Bu da getdi. Aha, bir də burada var. Baxın, sinus alfa vur kosinus alfa 0-dan kiçikdir. Yəni mənfidir. Baxın, mənfin müsbətə varanda mən hər zaman mənfi alıram. Deməli D variantı da buna uyğun gəlir. D-yə getdi sinus alfa 0-dan böyükdür, yəni müsbətdir. kosinus alfa da bulan hər ikisi müsbətdir. Baxın, hər ikisi müsbətdirsə, baxın, bunların hər ikisini, yəni sinusun həm də kosinusun hər ikisinin müsbət olduğu bir dənə rüb var, o da birinci rübdü də bilirik də. Baxın bunlar gördünüz ular. Baxın bu rüblər. Həm sinus müsbətdir, həm də kosinus müsbətdir. Bunun, yəni birinci rübdə bunların hər ikisi müsbət qiymətlər alır. Yəni 3-ə dəyxin gəlir B variantı bu şəkildə. Nə demiş oldum? Xoğlar, bugünkü video dərsimiz bu qədər idi. Yəni qaldıq, bütün tapşırıqları tamamladıq, biri-birizahını verdin bütün tapşırıqların, buraxmadın. Gələn dərsimizdə isə əsas riyemtrik indiklər mövzusunun toplu izahlarında baxaq, çünki bu mövzunun izahı kanalda var. Belə. Əgər videonu bəyənirsinizsə, kanalıma abunə olub mənə dəstək olmağı unutmayın, like də atın. Ə, yorumlarda isə hansı mövzuların gəlməsini, yəni, hansı mövzuda çətinlik çəkirsinizsə, bacardığım qədər sizə köməkli məqsədlə çəkəcəm. Bu günlük bu qədər, hələlik.